Rayonda 78,9 milyon manatlıq məhsul istehsal edilib və xidmətlər göstərilib. Məhsul buraxılışı əvvəlki illə müqayisədə kənd təsərrüfatında 8,8%, sənayedə 66,7%, rabitədə 25,4%, ticarətdə 3,5% çox olub. Pərakəndə əmtəə dövriyyəsi 4,2%, əhaliyə göstərilən pullu xidmətlərin həcmi 0,6% artıb. Bütün bunlar 2014-cü ilin birinci yarısının yekunlarına həsr olunmuş yığıncaqda qeyd olunub. Həmçinin bildirilib ki, il ərzində məşğulluq xidmət orqanları tərəfindən qeydiyyata alınmış 376 nəfər iş axtarandan 272 nəfəri münasib işlə təmin edilib. 7 nəfəri isə işçi statusu verilərək işsizlik müavinəti təyin edilib. 2014-cü ilin birinci yarım il ərzində Zaqatala rayonunda bütün maliyyə mənbələri hesabına 13,4 milyon manat dəyərində tikinti, təmir və abadlıq işləri görülüb. Dövr ərzində Zaqatala şəhərində Heydər Əliyev mərkəzi üçün yeni binanın tikintisi başa çatdırılıb. Qandaq kəndində Yaponiya səfirliyinin maliyyə dəstəyi ilə inşa edilən yeni tibb məntəqəsi əhalinin istifadəsinə verilib. Rayon Maliyyə İdarəsi və rayon məhkəməsi üçün yeni inzibati binaların, Azərbaycan Müəllimləri İnstitutunun Zaqatala filialının, Zaqatala şəhərində Dövlət Yanğın Xidmətinin rayon şöbəsinin depo binasının, Əliyabad qəsəbəsində və Çobankö kəndində yeni yanğından mühafizə bölmələrinin, Yuxarı Tala kəndində yeni məktəb binasının tikintisi davam etdirilir. 2012-ci ildə baş verən zəlzələ nəticəsində qəzalı vəziyyətə düşmüş bir sıra məktəblər istifadəyə verilib. Yığıncağın sonunda müxtəlif sahələr üzrə öz işlərində fərqlənən ziyalılar hədiyyə və fəxri fərmanlarla mükafatlandırılıb. Pərvanə Mustafayeva, Vüsalə Carçeva, Bəşir Rəhimov, Kanal Xəbər.